Bizə bəziləri tələsçılar haqqında saat 12-dən sonra işləmir ifadəsini istifadə edirlər. Bu barədə aparıcı nit təlimçisi Cəlalə Nəzərov xo sosial şəbəkədə paylaşım edib. O bildirib ki, bu deyim tələsçilərin fiziki işlərinə görə yaranıb. Çox təəssüf ki, bizdə bəzəli insanları olduqları bölgəyə görə dəyərləndirirlər. İnsanları özlərinə, öz şəxsiyyətlərinə görə dəyərləndirmək lazımdır. Eşidəndə zaman an əsəbləşdiyim ifadələrdən biri də tələşlərlə bağlı deyən saat 12 məsələsidir. Bildirmək istəyirəm ki, bu deyimin tarixi çox keçmişə dayanır. Cənub bölgəsinin insanları çay böyük plantasiyalarında tarlalarda süp saat 5-dən işə başlayırdılar və saat 12-də, yəni günorta artıq hava çox isinəndə işi dayandırıblar. Həmin deyim də burdan yaranıb. Bu hər zaman belə davam edir. Ümumiyyətlə cənub zonasında insanlar saat 12-dən sonra axşam saat 4-5-ə qədər evlərinə çəkilir. Bütün işlərini dayandırırlar.